sizden xahiş edirəm, mənə köməkli 156 maddəni götürün və mən xalqım üçün, millətim üçün mən də bir nəsə köməkli edim millətimə, xalqıma. Mən əli qolu bağlı oturam, mənim də torpağım işğal altındadır. Kanalımıza müraciət edən Füzuli rayon sakini bildirir ki, o 2014-cü ildə müddətdən artıq hərbi xidmət üçün müraciət edib və müraciəti qəbul olunaraq ordu sıralarında xidmət etməyə başlayıb. Vətəndaş əlavə edir ki, 2016-cı il aprel döyüşlərində yaxından iştirak edib. Şikayətçi qeyd edir ki, ona xəbərdarlıq edilmədən ordudan təxris olunub. Hazırda heç yerdə iş tapa bilmir. Ona səbəb olaraq bildirilir ki, hərbi bileti uyğunsuzdur. 2014-cü il müddətdən artıq qulluqçuların müddətli qulluqçuların xidmətinə başlamışam. Mən də hərbiçi kimi qulluq etmişəm və 2016-cı il aprel döyüşlərində fəal iştirak etmişəm. 3 yaşlı övladım var. 3 oğul atasıyam. Əziyyət çəkilir, uşaqlar dolana bilmir, heç yerdə iş yoxdur, harada gedirəm, hansı quruma gedirəm, varini bileti açıb baxırlar, deyirlər, qardaş, sənə uyğunsuz varini bilet verilir, uyğunsuz vurulub, biz sənə kömək eləyə bilmərik, mən dərdimi kimə deyim. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını və hərbi biletinə qeyd edilən 156 uyğunsuz maddənin aradan qaldırılmasını və bəraət almasını xahiş edir. Sizdən xahiş edirəm ki, cənab Ali Başkomandan mənə köməkli eləyəsiniz, mənə heç bir xəbərdarlıq olunmadan, heç nə deyilmədən məni təxris ediblər. 156 uyğunsuz maddəni vayni biletimə vuraraq, və mən səbəbini soruşdum və xahiş elədim ki, mənə aydınlaşdırsınlar təxrisim nə üçün olundum. Mənə heç nə demədilər, dedilər, sadəcə olaraq təxris olunmuşsan. Mən çox qurumlara müraciət elədim, hər yerə getdim, bu üç ildə hər yerə müraciət elədim, heç kim mənə köməkli eləyə bilmədi. Cənab Ali Başkomandan sizdən çox xahiş eləm, mənə köməkli eləyəsiniz, 156 uyğunsuz maddəmi hərbi biletə bəraət qazanım və mən də xalqım üçün nəsə bir köməkli eləyə bilir. Mən əli qolu bağlı oturam, mənim də torpağım işğal altındadır, mənim də analarımın, babalarımın, nənələrimin torpağı işğal altındadır, qəbri işğal altındadır, erməni tapdağı altındadır.